Prezident İlham Əliyev Əli Həsənovun Azərbaycan Respublikası Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi şöbə müdiri vəzifəsindən azad edilməsi haqda sərəncam imzalayıb. Sərəncam əsasən Əli Məmmədəlioğlu Həsənov Azərbaycan Respublikası Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi şöbə müdiri vəzifəsindən azad edilib. Sərəncamda deyilir. Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq qərarı alıram. Əli Məmmədəlioğlu Həsənov Azərbaycan Respublikası Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi şöbə müdiri vəzifəsindən azad edilsin.